Kızılçay'la bağlı vəziyyət hal-hazırda stabildir. Çünkü müraciətlər var tibb müəssisələrimizə ve müraciətlər her biri vətəndaş tibb mərkəzləri, infeksiyon şöbələrimiz, yoluxucu xəstəliklər şöbələrimiz bu fəaliyyət üçün tam hazırdır. Ve müraciətlər var həm poliklinikalarımıza, həm ambulator şəkildə müraciətlər var, həm də stasionar üçün müraciətlər olur. Əlbəttə çeşitlənmə həyata keçirilir, xəstələrin vəziyyəti dəyərləndirilir. Ehtiyac olduğu təqdirdə stasionar müalicə üçün xəstələr yerləşdirilir. Digərləri isə ambulator olaraq evdə nəzarətdə, həkim nəzarəti ilə müşahidə altında saxlanılır. Ve vətəndaşlarımızın, mənim vətəndaşlarımızdan, valideynlərdən xahişim və tələbim ondan ibarətdir ki, yəni hər hansı bir övladında qızılcayla bağlı və ya hər hansı bir yüngül bir simptomatik olduqda belə tibb müəssisələrimizə müraciət eləsinlər. Yəni evdə mən müalicə eləyirəm prinsipi ilə bu xəstələri nə yüngülünü, nə ağırını müalicə eləmək düzgün deyil. Çünki buna ixtisaslı həkimlərin baxmasına ehtiyac var. Çünki bu xəstələrin hər bir infeksiyon xəstəliyi, hər bir yoluxucu xəstəliyi bilirsiniz ki, fəsadları çox olan xəstəliklərdir. Ve buna göre de bunu evde müalicəsindense veya da ki özünün bildiği kimi müalicə etmeyedense həkimin, ixtisaslı həkimlerin müraciət etsinler ve tibbi xidməti tibb müəssisəsində elde etsinler. Benim istəyim ve xahişim valideynlerden ondan ibarətdir. Yani bizim de tibb müəssisələrimiz buna hazırdır. İstədiyimiz sayda ambulator şəkildə xəstələrdə qəbul edə bilirik, nəzarəti də həyata keçirə bilirik və ehtiyac olduğu təqdirdə də onların stasionar müalicəsinə ehtiyac olduğu təqdirdə onları da qəbul etmək üçün.